Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Əlbəttə ki, Qərblə Rusiya Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin olmasında fərqli maraqları ehtiva edirlər. Bu sözləri Yeni Sabahası açıqlamasında siyasi şərhçi Tural İsmailov deyib. O, mayın 25-də keçirilməsi planlaşdırılan Azərbaycan və Ermənistan liderlərinin Moskva görüşündən söz açıb. Tural İsmailov söyləyib ki, bugün Moskva, Vaşinqton və Brüsselin Azərbaycan-Ermənistan danışıqlarında vasitəçi olmasını həzm edə bilmir və buna qarşı siyasi qısqanclığını nümayiş etdirir. Qərblə Rusiyanın bu məsələdəki geopolitik qarşıdurması Ermənistanın növbəti provokasiyalarına səbəb olur və vəziyyətinin daha da gərginləşməsi ilə yanaşı Azərbaycan və Ermənistan arasında yekun sülh müqaviləsinin imzalanmasını uzadır. Analitik hesab edir ki, iki ölkə arasındakı sülhün ən real perspektivi kimi nəinki Brüssel, əksinə Vaşinqtonda daha real görünür. Bütövlükdə həm Vaşinqton, həm də Brüssel bizim üçün bu məsələdə daha sərf edən şəhərlədir. Çünki Rusiyanın vasitəçiliyi uzun illər bölgəyə yalnız xaos gətirib. Bugün Rusiya Xankəndi ətraf ərazilərdəki separatçıları bəsləməklə onlardan istifadə edərək regionda öz mövcudluğunu qoruyub saxlamağa çalışır. Ona görə də Moskvada real sülh imkanlarının gerçəkləşməsini absurd hesab edirəm. Lakin Qərb mərkəzli görüşlərin iki ölkə arasındakı münasibətlərdə mühüm dəyişikliklərə səbəb olmaq ehtimalları daha böyükdür. Bu baxımdan Qərb görüşlərini üstün, vacib və əsas hesab edirəm, siyasi şərhçi yekunlaşdırıb. Ermənistan aktiv fazaya daxil olan sülh danışıqlarını pozmaq üçün dinc dayanacaq kimi görünmür. Bakı ilə İrəvan arasında sülh danışıqlarının çox vacib günlərində məhz Prezident İlham Əliyevin Şuşadan rəsmi İrəvana bir daha xəbərdarlıq etməsi və bildirməsi ki, ya sülh, ya da təhlükəli və qeyri-sabit proseslər regionu gözləyə bilər, bu, əslində Paşinyanın çox diqqətə alası bir mesajdır. Çünki tarixi bir şans var ki, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsindən əvvəl hələlik iki ölkə arasında münasibətlərin nizamlanmasına dair müəyyən məsələlərdə sazişə təkan olacaq razılaşmalar imzalansın. Lakin təəssüflər olsun ki, hər dəfə olduğu kimi erməni tərəfi sülh sənədinə yeni nüanslar əlavə etməklə danışıqların vaxtının uzadılması ilə məşğul olur. Bu dəfə də istisna edilmir ki, Ermənistan siyasi rəhbərliyi sülh mətnində Bakının qarşı olduğu məsələ ilə qarşımıza çıxmağa çalışacaqlar. Səbəbi isə qeyd edildiyi kimi, danışıqlar prosesini növbəti dəfə manipulyasiya edib, sülh sənədi ilə bağlı razılaşmanı dalana dirəmək məqsədi daşıyır. Azərbaycan Ermənistanla hər bir prosesi hazırdır. Dövlət başçısının da qeyd etdiyi kimi, Ermənistan sülh istəmirsə, sülh olmayacaq. Təbii ki, sülh olmayacaqsa, məsələnin həlli üçün seçim haqqı Bakıya keçir. Artıq Azərbaycan özü bir tərəfli şəkildə hansı addımı atmaq barədə qərarını verəcək. Amma hazırda Ermənistan özünü atdığı bu bataqlıqdan təmiz çıxartmaq üçün beynəlxalq ictimaiyyətə göstərməyə çalışır ki, İrəvan Bakı ilə sülh danışıqlarına tam hazırdır. Sənədin imzalanması üçün əlindən gələni edir və bunu ən çox istəyən tərəf də məhz odur. Nüfuzlu Financial Times-in yazdığına inansaq, Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri danışıqların növbəti raundunu Brüsseldə keçirə bilmək ehtimalları ilə bağlı xəbərlər də bu mənada İrəvanın vaxt udmaq üçün növbəti bəhanəsinə çevrilə bilər. Çünki artıq indidən aydın hiss edilməkdədir ki, Ermənistan siyasi rəhbərliyi Azərbaycanla danışıqları pozmaq üçün bir yeni fürsət axtarışındadır. Nəzərə alsaq ki, Avropa İttifaqı Prezidenti Charles Michelin moderatorluğu ilə keçiriləcək görüş ABŞ-da Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin 4 günlük müzakirələrindən sonraya təsadüf edəcək, o zaman məntiqlə tərəflər Vaşinqton episentrli müzakirələrin yarada biləcəyi perspektiv öhdəliklərin Brüsseldə davamını gətirməyə çalışacaqlarını düşünməyimizə əsaslar verir. Lakin Ermənistanın prinsipial məsələlərdəki ritorikasının dəyişdiyini yenə gah müharibədən, gah sülhdən danışaraq beynəlxalq ictimaiyyətin də fikrini qarışdıracaq çadırıcı mövqe ortaya qoyması bu dəfəki təmasların da əvvəlkilərdən ciddi bir fərqi olmayacağını düşünməyə əsaslar yaradır. Ermənistan tərəfinin zaman-zaman keçmiş ritorikasına dönməsi Azərbaycanın qlobal və regional manevrlərini eləcə də gələcək hədəfləri üçün atacağı addımları soyutmağa edilən cəhddən başqa bir şey deyil. İrəvan bir mənalı şəkildə anlamalıdır ki, Azərbaycanın Qarabağ bölgəsində yaşayan ermənilərin hüquq və təhlükəsizliyi rəsmi Bakının zəmanəti altındadır. Bu mənada həmin məsələlərlə bağlı öhdəlik götürəsi tərəf varsa, o da Ermənistandır ki, bir də Azərbaycanın daxili işlərinə qarışmayacağı ilə bağlı məsuliyyət daşıdığını artıq bilməlidir.
Danışıqların intensivliyi sülh gündəmindəki ümumi razılıq əlamətlərini özündə ehtiva etsə də, təəssüf ki, regionla bağlı yüksələn ambisiyalar azalmayacağı təqdirdə yeni eskalasiya riski də qaçılmaza çevrilə bilər. Azərbaycanla Ermənistan arasında Brüsseldə növbəti təmasların təyin edildiyi tarifdə Türkiyədə prezident seçkilərinin də keçiriləcəyini nəzərə alsaq, o zaman İrəvanın manevr etmək işkinə düşəcəyi, havadarlarının dəstəyi və köməyi ilə sülhdən yayılma cəhdləri olduqca yüksək görünür. Təxminən 2 həftə sonra, iyunun 1-də Moldovada Avropa Siyasi Birliyinin sammiti çərçivəsində Almanya kansleri Olaf Scholz və Fransa prezidenti Emmanuel Macronla daha bir görüş keçirilməsi planı da İrəvanın daha çox planına uyğun kimi görünə bilər. Amma Bakı və Ankara da istənilən gedişata tam hazırdır. Bunu hətta Türkiyənin Müdafiə Naziri Hulusi Akar'ın İrəvanla Bakı arasında yeni eskalasiya təhlükəsinin olduğunu bildirməklə Ermənistana xəbərdarlıq xarakterli mesajlar verməsi də təsdiqləyir. Akar vəziyyət qeyri-sabitdir və get-gedə sülh sazişinin tezliklə imzalanmasına ümidimiz sönür. Hazırda münaqişə dondurulsa da, razılaşmanın uzadılması ilə hərbi əməliyyatların bərpası təhlükəsi artır. Deməklə, sülh sazişinin imzalanmasının yubanmasının yeni münaqişə riskini artırdığına eyham vurub. Akar da Prezident İlham Əliyevin də qeyd etdiyi kimi Ermənistanı başa salmağa çalışıb ki, rəsmi İrəvanın Ermənistan-Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazırdır və Ermənistanın qonşularına ərazi iddiaları yoxdur. Tipli açıqlamaları münasibətlərin tənzimlənməsi məsələsində çox azdır. İrəvan sülh sazişini imzalamağa hazır olmalıdır. Akar İrəvanı xəbərdar etdi ki, məsələnin yubadılmasının Ermənistan üçün ağır nəticələri olacaq. Biz eyni xəbərdarlığı ötən gün Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlundan da eşitdik. Ermənistan səmimi addım atmadığı üçün vəziyyət hələ də həssasdır. Çavuşoğlu bu bəyanatı ilə Ermənistan siyasi hakimiyyətini və beynəlxalq təsisatları xəbərdarlıq etmiş oldu ki, Ermənistan növbəti dəfə sülhdən yayınmağa cəhd edir. Onun Bakı ilə sülh təmasları inandırıcı deyil. Belə davam edəcəyi təqdirdə bölgədə vəziyyət yenidən gərginləşə bilər. Xankəndindəki separatçı rejimlə Rusiya sülh məramlılarının komandanlığı arasında qarşıdurma yaranıb. Kaimaz Publik Azza istinadən xəbər verir ki, bu barədə Hraparak nəşri Rusiya sülh məramlılarına yaxın mənbələrdən əldə etdiyi məlumata istinad edib. Məlumata görə, sülh məramlıların komandanlığı separatçı rejimin açıq şəkildə anti-Rusiya mövqeyindən narahatdır. Xüsusilə Qondarmaq Dövlət Naziri Qurgin Nesisyanın ötən həftə Bakıya səfər edən Aleksandr Lentsovun heç bir nəticə əldə edə bilməməsi haqda dedikləri sülh məramlıların komandanlığında narazılıqla qarşılanıb. Separatçı rejimin daxilində də çaşqınlıq yaranıb, bir çoxları Qondarmaq Dövlət Nazirinin qeyri iş günü olan həftə sonu niyə belə açıqlama verdiyini anlamır. Belə fikirlər var ki, onları Nikol Paşinyan idarə edir və verilən açıqlamaların sifarişi də İrəvandan gəlib, raparak yazır. Qeyd edək ki, Lentsov Bakıda Laçın sərhəd keçid məntəqəsinin götürülməsini müzakirə etmək istəyib. Lakin Azərbaycan Müdafiə Nazirliyində ona bu məsələnin müzakirə mövzusu olmadığı izah edilib.